Hava isti olduğundan insanlar istirahat günlerini, həftə sonlarını daha səmərəli keçirmək istəyirlər. Onlardan bir qismi dincəlmək və əylənmək üçün dəniz kənarına üz tutur. Amma təəssüf ki, çimərliklərdə dincələnlər arasında təhlükəsizlik qaydalarına riayət etməyənlər də olur. Belə ki, Abşeron rayonu Novxanı kəndindəki çimərliklərdən birində 25 yaşlı gənc boğulub. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu dənizdə batan şəxsin axtarış işlərini başa çatdırıb. Onun meyiti tapılaraq aidiyyət üzrə təhvil verilib. Hazırda əməkdaşımız Rəqsanə Nəzirova Novxanı çimərliklərindən birindədir. Rəqsanə, paytaxt ərazisində küləkli hava şəraiti müşahidə olunur. Çimərliklərə üz tutanlar belə havada təhlükəsizlik qaydalarına riayət edirlərmi? Buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir. Novxanı kəndində 25 yaşlı oğlan Fövqəladə Hallar Nazirliyinin nəzarət etdiyi ərazidən xeyli uzaqda, yəni qeyri-çimərlik ərazidə batıb. Onun meyidi çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Hazırda isə biz Novxanı ictimai çimərliyindəyik. Gördüyünüz kimi havalar isti keçdiyindən çimərliklərə dənizi üz tutanların sayı çoxdur. Xahiş edəcəm ki, adamları göstərək. Həftə sonu isə adamların sayı iki qat artır deyə bilərik, amma çimərliklərə üz tutanların hamısı təhlükəsizlik qaydalarına əməl edir və əsas sual məncə budur. Dənizə çimərliklərə yollanarkən bu qaydalar barədə unutmamalıyıq. Düzdür, bütün çimərliklərdə hazırda da siz görürsünüz, Fövqəladə Hallar Nazirliyinin xilas edici briqadaları fəaliyyət göstərir, yəni əraziyə nəzarət edirlər, amma özümüz də müvafiq qaydalara əməl etməliyik ki, istirahətimiz faciə ilə yekunlaşmasın. Bu isə hansı qaydalardır? Təbii ki, çimmək üçün nəzərdə tutulmamış ərazilərdə çimmək, küləkli hava şəraitində və spirtli içki qəbul etdikdə suya daxil olmaq qadağandır. Həmçinin ərazidə məhdudlaşdırıcı nişanları üzüb keçmək qadağandır. Onu da təşəkkür edirik Rəqsanə, ətraflı məlumata görə.